Stef Studi. Sonyuçka. Da. Bu ne hürmetsizliydi? Sto suçuyor. Mən axırıncı da Fərəxanənin əməliyyatını eləyəndə sən bilirsən ki əməliyyat otağında nə qədər millət var idi? Nu? Hanı pressa? Sto? Hanı mikrofonlar? Sto? Hanı Ülviyə Könül? Doktor, ki? Ülviyə Könül hanı? Fuad Əlişov. Doktor, pırçömsüz Ülviyə? Nu pırçömsüz Könül? Bəs klip çəkilməyəcək? Oy. Sən elə bilirsən ki bu sıradan biri əməliyyatdır? Sən bilirsən bu necə tijolu, çətin? Tarixdə qalan bir əməliyyat olacaq. Başa düşmür də, hardan bilirsin, qoşuqda görməyib. Alo, presa, bugün burada və indi yalnız yalnız Qurbanbekovun rəhbəri altında dünyada analoqu olmayan bir əməliyyat olacaq. Yalnız bizim klinikada, yalnız bir gün, hamınız gəlin. Doktor, hamı gələcək. Çox gözəl, çəkil, çəkdirək. Çəkdirəyim. Rica eləyirəm. Buyurun, Qurban Bey, Qurban Bey. Hansı rakursdan çəkirsən? Harısından istəsəz. Narkoz vermirsən? 4 kub. 4 kub? Da. Mən onu tərpə edəcəm, gözlərini açan kimi çəkirsən. Xaraşo. Rica eləyirəm, rica eləyirəm. Şo, doktor qutardı əməliyyat. Doktor. Doktor, əməliyyat qutardı. Mən səni indi göyçək bir qız eləyəcəm. Doktor, xayiş eləyirəm, doktor. Bir dənə məylə də. Bir dəqiqə, xaric edirəm. Aşıda izmiz ki, səndə. Çox sağ olun. Gəldi o. Bir saniyə, doktor. Diqqət. Rica edirəm. Bir dənə. İnci günə kətdam alə bilir ki, mən böyük vəzifədəyim burada. Əla, əla. Təşəkkür. Bax, belə. Deməli, başlayırıq işə. Buyurun. Bıçaq. Skalpin. Skalpin idi elə. Doktor, biraz da narkoz vurun, biraz da vurun narkoz. Az vır deyil, vır da. Dan-dan-dan, çıkara-çıkara, dan-dan-dan, çıkara-çıkara, dan-dan-dan, dan-dan-dan, dan-dan-dan. Na-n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 a-
Ben onun ürün ayhesini görürüm sonra. Bunu göreceksiniz de ürünü kesmişsiniz, saklaşmışsınız. Oy! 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 Bu neydi sonra? Neydi ki? Bu neydi? Bu oxlar neydi ay sonra? Gör yazığın ürəyində nə qədər oxlar var imiş. Bu belə deyildi. Namiqdən sonra buna bilsən nə qədər oxlar atan olur. Deyən, deyən, burada nəsə görürüm. Çıxardım, çıxardım. Deyən, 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 deyən. İlişi bir. Bu nədir? Aa! Bu nədir Sonyuçka? Bu minicis. Minicis? Aygün xanımın qəlbi daim musiqi ilə döyünür. Başım işləyir ha. Pambıq. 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 Başın istəyir ha. Ay sən yaman şeysən. Yaman şeysən. Dəyişim, dəyişim. Kağız bağlama görürəm burada. Ha? Burada kağız bağlama görürəm. Bu nedir? Baxın, kağız. Bax da. Bu nedir? Aç bunu oxu. Bismillah. Pambıq. Bismillah. Yatma sona. Bismillah, bismillah, bismillah. Duadır. Yox, məhdub açma. Bu nedir? Yenə o bax olaydı. Haqqırsan! Haqqırsan! Doktor! Novruzun havası qalıb başında. Mənə bə, sən bax söhbət edin, mən bax söhbətə ağır məsələdir. Da, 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 xaraşo. Da, ardın, ardın. Aşağı düşürük, aşağı düşürük, düşürük, düşürük. Sonra, belə interesting bir şey takmışam burada. Nə takmışsınız? Futbolun ucunu. Dart. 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 Doktor, bu nədir? Dart, deyə, da. Bu nə? Gəlir, dağlı gəlir. Bu nədir belə sonra? Ay doktor, birdən xəstən bağırsaq zad olar, O başın işləyir də. Ay, səni yaman şey sən sən. Qaytar, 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 qaytar. Qaytar, qaytar. Bu da belə. Mənə bax. Pambıq, pambıq! Doktor, nə pambıq? Pambıq. Xəstənin vəziyyəti ağırlaşdı. Doktor, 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 biz onu itiririk. Süni nəfəs ver. Mən? Süni, yox, mən. Nəfəs ver. Tüz elə. Tüz elə, nəfəs ver. Doktor, bu da istəyici. Tüz elə, nəfəs ver. Doktor. Nəfəs ver, tüz elə. Əstəz əməliyyatdan çıxmış. Onun bunu artıq silik, onların bədənin dördolunlardan qlobus oxşusunu yeriniz oxum sən, nəfəs ver ona. Mən necə verim? Tüz elə. Boyum da çatmır, doktor, bu cəcəcə miyə? Arxadan tutun. Ver. Ver də. Boyum çatmır, doktor, nə fişə miyəm şahid? Səni elə sevdi ürək, səni elə sevdi ürək, gəzən eşqinlə dünya. Gəldir, oxu gəldir.
Özde geldi, özde geldi, özde geldi. Özde geldi, özde geldi. Al sen dört kupu narkoz verim, sen hortladı bu. Doktor şükür, şükür, şükür özde geldi. Verdi ameliyat. Yok, Tanrı. Doktor. Açma üstünü. O nedir? Doktor, efire çıkabilir miyim? Bu nedir? Bu nedir doktor? Nedir bu? Allah! Karnımdan da gözüge çıkır. Oy Allah! Oo. Buna bak. Ben bildim bu kimin güzgüsüdür. Ben bildim. Kimin güzgüsüdür doktor? Ya. Kimin güzgüsü? Olar bunu özüme götürün doktor. Götür de götür. Hemen. Sen neylesin? Al! Ne oldu doktor? Bu nedir? Ne oldu doktor? Zehrimar oldu, çor oldu, kışkırma da. Ağram ağramda. Bu nedir doktor? Oy! Ay, doktor bu nedir? Oh, böreğinden çıktı. Ay böyle. Doktor. Çay taşı diye. Çay hordak özü, ona göre. Hordan? Pambuk! Pambuk! Doktor pambuk kurtardı. Ben de pambuksuz necə işleyim? Ben pambuksuz necə işleyim? Pambuk yoktu şirin kuşları. Kızıla, kızıla cehenneme bir ter yola verer şirin kuşlar. Gel doktor. Kızıla. Ya ben bakıram, sen bakma. Ben de ara bakırsınız doktor. Doktor, ben de ara bakırsınız. Çekil. Doktor. Ben başvururam. Mənə mani olma, mən dərinliyə başvururam. Ya Allahın adı, nə oldu, oldu. Ya ölüm, ya ölüm, ya olar. Doktor, neyinirsiniz? Doktor! Doktor! Xəstə vəziyyəti ağırlaşdı yenə. Doktor, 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 neyiniyək? Oy, doktor. Nə? Də, tez elə. Tez elə, Namiqin aparaqdığın qoş. Tez elə. Oy. Qoş, qoş. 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 Nasıl, necə işləmir? Sən bunun tərini bilmirsən, necə işləmir? Çevir belbi. Çevir, çevir. Ay, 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 ay. Doktor, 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 doktor. Bir dəqiqə, pus, pus. Bir dəqiqə, pus, pus. Bir dəqiqə. Tez elə. Ben buradayım, bura gel, bura gel. Yavaş yavaş. Doktor, Diyan. Süni nefes vermek lazımdır. Özüne hele de gelmeyin. Hemen de ona süni nefes vereceğim. Sen de rahat olma. Sen Allah bunu tükün kurtarsın. Özüne geldi. Tükün bunu kurtarsın. Tez iğneni sapla tez ile. Hiç mi hayatımda böyle ameliyat yapamamışam ya? Alemdir. Ay sağ ol. Hoşuma kes bunu, kes bunu. Yakışıdır. Az kes. Biraz da kessin. Düğün ne düğün? Allah. Allah. Asıl. Bugünü bu kadar. Sen inanırsan ki bugünkü ameliyatı yüksek seviyede qeydeləmək lazımdı. Zəngələ. Şirinliyat dükkanına qəşəng bir tost saqqaz verəsinlər. Doktor, getirir üzüm üçün çay. Onun nömrəsi yoxdur məndə. Sizdə varsa verin. Var da, yox da. Verin, nömrəsini verin, məndə yoxdur. Telefonu sənə verdim axı. Yox. Qara ox, necə yox? Yox. Cibimizdə idi axı. Deyəm bir dənə yığım. Axı mənim telefonumun zəngidir. Hardan gəlmiş? Bəlkə yerə zada düşüb. Aa! Neyini tezden sökeyim? Sökeyi tezden. Yox qalsın sabah. Onda da hətta 8 mən 9 burdadır da. Hə də. Özə telefonumuz hələ qalsa az idi. Uzaq başa sönəcək. Hədi gəl, hədi gəl, çıxar. Gəl, gəl, çıxar da. Hə? Getdi. Səni elə sevdi ürək, səni elə sevdi ürək. Gəzər eşqinlə bütün dünyanı. Səni elə sevdi ürək, səni elə sevdi ürək. Gəzər eşqinlə dünyanı. Səni elə sevdi ürək, səni elə sevdi ürək. Gəzər eşqinlə bütün yanım.
Necə keçdi əməliyyatın? Mənə gəl ki, mənim ən uğurlu əməliyyatım oldu. Aha. İndi 2 həftədən sonra görəcəklər. Amma belə bunu kim hazırlamışdırsa halal olsun. Gülməli idi. Çox gülməli idi, çox məzəli idi. Bir də ki, əsəl... Ay, bu nömrəyə sən çatmır. Növbəti əməliyyata qədər həkimin Qurban Bekovun telefonuna zəng çatmır. Öz telefonunu Qurban verdi. Qurban Bekov. Bravo. Amma öz aramızda yaman yekə daş çıxdı. O daş çıxdı, sonra ip çıxdı, nə bilim, sonra nə çıxdı? Ürəyindən oxlar çıxdı. Oxlar, birinci oxlar, minyeciz. Hə. Halal olsun, bravo. Oxlar, oxlar çıxdı ürəkdən ki, ox deyirəm sən.